Problemli kreditlərin həlli ilə bağlı dövlət başçısının fərmanının icrası ilə bağlı növbəti addım açıqlanıb. Bu fərmanın əhatə dairəsinə daxil olan insanlar üçün xüsusi portal təqdim olunub. Bu barədə Maliyyə bazarlarına nəzarət palatasının idarə rəisi Samir Rəzayevlə söhbət edəcək Samir bəy, xoş gəlmisiniz studiyamıza. Çox sağ olun. Də Samir müəllim, elə, elə istərdim əvvəlcə bu portal barədə məlumat verəsiz. Burda nələri öyrənə bilər vətəndaş? Və hansı məlumatları ora daxil etməlidir? Ə, bildiyiniz kimi, artıq bu gündən etibarən Maliyyə bazarlarına nəzarət Palatası tərəfindən e, portal istifadəyə verilmişdir və portal e, vətəndaşların e, daxili olaraq öz məlumatlarını öyrənməsi üçün bir e, vasitədir. E, portaldan istifadə mexanizmi necədir? Bunun üçün vətəndaşlar e, www.pk.fimsə.az saytına daxil olurlar. Ə, həmin sayta daxil olduqdan sonra vətəndaşların kompensasiyalarını sorğulamaq üçün müvafiq ə, xana mövcuddur. Həmin xanaya daxil olduqdan sonra şəxsi məlumatlarını daxil etməlidirlər. Şəxsi məlumatları burada şəxsiyyət vəsiqəsinin nömrəsi, doğum tarixi ə, daxildir. Həmin məlumatları daxil etdikdən sonra mobil nömrələrini daxil edəcəklər və mobil nömrəyə daxil olan ə, SMS vasitəsilə kodu həmin xanaya daxil etdikdən sonra artıq şəxsi vərəq açılacaqdır. Hı -hı şəxsi vərəqədə e, borc alan barədə e, kompensasiya olunacaq ümumi məbləğ, e, əgər borcalana kredit təşkilatı tərəfindən güzəş edilibsə, həmin güzəşdən məbləği borcalanın e, digər kredit təşkilatlarında vaxtı keçmiş borcu varsa, həmin borcların ödənilməsinə yönəldilən hissə və vətəndaşa yekun olaraq əgər vəsait qalırsa, çatacaq vəsaitin həcmi e, öz əksini tapır. Və uh, Vətəndaş əgər hesab edirsə ki, fərmanın əhatə dairəsinə düşür, lakin orada məlumatları daxil edib öz adını tapmırsa, onda nə etməlidir? Ə, bildiyiniz kimi, hal-hazırda vətəndaşlar girib ə, öz məlumatlarını görə bilər və orada ə, bir sıra hallarda olur ki, vətəndaşların məlumatlarının dəqiqləşdirilməsi ilə bağlı Hı -hı bir mesaj görürlər. Yəni bu normaldır. Çünki kreditlər bildiyimiz kimi ə, ə, əsasən 2015-ci ilin kreditləridir və uzun müddət keçdiyinə görə həmin kreditlər barədə, borclanlar barədə məlumatların yenilənməsinə ehtiyac var. Və bu məlumatlar ə, yeniləndiyində, məlumatların yenilənməsi prosesi getdiyindən, məlumatların dəqiqləşdirilməsi gedir. Ona görə də ə, ə, burada ə, problem görülməməli və tam məlumatlar dəqiqləşdirildikdən sonra həmin vətəndaşlar da öz məlumatlarını şəxsvərəqdə görə biləcəklər. Ə, amma portalda öz adını və alacağı kompensasiya məbləğini görən vətəndaşlar nə etməlidir? Yəni növbəti addımları nə olmalıdır? ya buna bağlı vətəndaşlar tələsməməlidilər. Çünki biz banklarla, kredit təşkilatları ilə bu barədə artıq görüşlər keçirmişik və bununla bağlı mexanizm mövcuddur. Belə ki, hər bir kredit təşkilatı öz müştərilərinə kompensasiya alınmalı olan məbləğ və eləcə də banka müraciət tarixi və vaxtı barədə məlumatlar göndəriləcəkdir. Bununla bağlı vətəndaşlar banklardan məlumatları gözləməlidilər. Bu SMS şəklində olacaqdır və həmin SMS daxil olduqdan sonra onlar müvafiq qaydada müvafiq kredit təşkilatına yaxınlaşmalıdırlar. Artıq bağlanan və yaxud fəaliyyətini dayandıran bankların müştərilərinə etməlidir və eyni zamanda bu fərman bank olmayan kredit təşkilatlarına da bilirik ki, şamil olunur, onların müştərilərinə edəcəklər. Burda yanaşma eynidir, onlara da müvafiq məlumatlar veriləcəkdir. Sadəcə fərq ondan ibarətdir ki, kompensasiya banklarda bilavasitə kredit vermiş bank tərəfindən həyata keçiriləcəksə, bank olmayan kredit təşkilatlarında və ləğh prosesində olan banklarda isə kompensasiyaların verilməsi Azərpoç tərəfindən həyata keçiriləcəkdir. Burda bir məsələni də qeyd etmək istərdim ki, əgər alınacaq kompensasiyanın məbləği 500 manatdan yuxarı təşkil edirsə, o zaman bu kart vasitəsilə həyata Hı -hı. keçiriləcəkdir. Əgər həmin məbləğdən azdırsa, o zaman ə, pul köçürməsi vasitəsi ilə həmin vətəndaşlar kompensasiyalarını ala bilərlər. Əgər kartı yoxdursa, vətəndaşın bu halda ə, həmin bank ona kart açacaq, yoxsa necə tənzimlənəcək bu məsələ? Hə, burada da ə, ikili yanaşma vardır. Əgər ə, vətəndaşın ə, bankda aktiv kartı varsa, ə, yeni kart almadan bank həmin vəsaiti artıq aktiv karta köçürüləcəkdir. Yox, əgər vətəndaşın hal-hazırda bankda aktiv kartı yoxdursa, o zaman bank vətəndaş üçün yeni bir kart verəcəkdir və həmin karta vəsait köçürüləcəkdir. Bunlar bütün bu proseslər nə vaxtda tamamlanacaq və vətəndaşları düşündürən əsas məsələ bu vəsaitləri nə vaxt ala biləcəklər? Artıq bildiyiniz kimi siyahılar açıqlanmışdı, məlumatların dəqiqləşdirilməsi prosesi gedir, kompensasiyaların alınması isə aprel ayının sonlarından gec olmayaraq planlaşdırılır bir maraqlı məsələ də vətəndaşları düşündürür və bununla bağlı suallar tez-tez yaranır. Həmin kateqoriyaya daxil olan bu fərmanın əhatə dairəsində düşən lakin dünyasını dəyişmiş insanların bu kompensasiyalar onların varislərinəmi veriləcək yoxsa necə olacaq? Bəli, bu vərəsəlik hüququ əsasında əgər vəfat etmiş şəxsin varəsələri mövcuddursa, həmin varəsələr müvafiq sənədləri təqdim etməklə həmin vəsaitləri ala biləcəklər. Və sonda bir daha istərdim vətəndaşlara bir maarifləndirici xarakterli bir müraciətiniz varsa, onu səsləndirə bilərsiniz və xüsusilə də həmin portala müraciət zamanı qarşılaşdıqları cədvəllə bağlı vətəndaşlara bəzi məqamları izah etməniz elərdim. Məsələn, orada vətəndaşa ödəniləcək kompensasiya məbləği, restrukturizasiya məbləği kimi müxtəlif kateqoriyalar var. Bunlar nəyi göstərir? ə mələq palata tərəfindən ə, deməli ə, qaydalar hazırlanmışdı və bu qaydalarda dediyiniz bütün ə, aspektlər öz əksini tapır. Qayda tezliklə ə, yəni hüquqi aktların dövlət reestrinə daxil ediləcəkdir. Lakin mən indidən bildirmək istərdim o dediyiniz suallarla bağlı ki, kompensasiya dedikdə, əgər vətəndaşın 21 fevral və 21 dekabr tarixlərinin xarici valyutada kreditləri varsa, həmin kreditlərin manatla artmış hissəsi vətəndaş aşa fərmanda göstərilən qaydada ödəniləcəkdir. Ödəniş olunan hissəni biz kompensasiya adlandırırıq. Yəni müştəriyə müvafiq qaydada hesablanmış ümumi məbləğdir kompensasiya məbləği. Burada dekonstruksiyası dedikdə isə əgər vətəndaşın problemli krediti mövcuddursa Burda da fərmanda da bildirildiyi kimi problemli kredit dedikdə, eee vaxtı keçmiş kredit dedikdə daha doğrusu 360 gündən çox gecikdirilmiş bir eee yanvar 2012-ci il tarixindən sonra verilmiş kreditlər nəzərdə tutulur əyen belə bir kreditim varsa, həmin kreditlər daha güzəşli şərtlərlə müqavilə bağlanılacaq borclarla. Yəni ki, borc alan bankın dəvəti olunacaq, ona ilik 1 faiz dərəcəsi ilə yeni bir kredit müqaviləsi bağlanılacaqdır və həmin kredit müqaviləsi üzrə 1 il əsas borcun ödənişinə güzəş tətbiq olunacaqdır. Restrukturizasiya dedikdə köhnə kredit müqaviləsinin şərtlərinin dəyişdirilərək yeni kredit müqaviləsinin bağlanması nəzərdə tutulur anlamında gəlir. Təşəkkür edirəm, çox sağ olun, suallarımıza sağ cavab verdiyiniz Təşəkkür üçün. Sizi də dəvətinizə görə. Xatırladaq ki, qonağımız Maliyyə Bazarlarının Nəzarət Palatasının İdarə rəisidir Samir Rəzayev idi.